Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Biz bu gün Babək prospektinin üstlərində yerləşən möhtəşəm bir mənzilin təqdimatına gəlmişik. Mənzilimizin çox möhtəşəm bir görünüşü var, panoraması var. Birbaşa Heydər Əliyev mərkəzi və deməli qarşısı açıq bir mənzərə var. Dəyərli izləyicilərim, mənzilimizin qonaq otağı və eyni zamanda mətbəx hissəsini görürsünüz. Mətbəx hissəsi çox geniş və deməli bütün mebel və texnikalarla birlikdə satışdadır. Isə mənzilimizin yataq otaqlarından biridir, dəyərli izləyicilərim. Gördüyünüz kimi belə bir tam olaraq görünüşü var. Qardırob hissəsi, dəyərli izləyicilər, sanitar qovşaqlarından biri. Digər ikinci otağımızda, dəyərli izləyicilərim, qarşısında belə açıq eyvanı və tam görünüşü. Təbii ki, ikinci sanitar qovşaq. Dəyərli izləyicilərim, mənzilimizi gördünüz. Yer çəkən layihəsi var. 180 kvadrat metr çıxarışlıdır. Dəyərli izləyicilərim, bu mənzil 3 otaqdan ibarətdir. Çox geniş layihəsi var. Deməli, 180 kvadrat metrdə sahəsi var. Qiyməti 480 mindən satışa çıxıb. Maraqlanan əlaqə saxlasınlar, biz göstəririk. Sağ olun.